Aydın Universiteti tərəfindən Azərbaycanın post-konflikt ərazilərinə repatriasiyası ilə bağlı məcburi köçkünlər arasında fevralın 22-sində başladılan sorğunun nəticələri emal mərhələsindədir. Aprelin 25-də başa çatan sorğunun səhifəsinə baxış sayı 400 min olub ki, onlardan 65 min nəfəri sorğuda iştirak edərək müxtəlif məsələlərə öz münasibətlərini bildiriblər. Sorğuda iştirak edənlərin 56%-ni kişilər, 44%-ni isə qadınlar təşkil edib. İştirakçıların 45%-i 40 yaşdan yuxarı şəxslər olub. Sorğu anketimizdə 18 sual yer almışdı. Nəzər almışdıq ki, bu bir kütləvi sorğudur və gördüyünüz kimi biz onu proqnozlaşdırmışdıq ki, 50-75 min insan arasında keçiriləcək, iştirak edəcək və 65 min nəfər də iştirak etdi. Hər növbədə təbii ki, avtobioqrafik məlumatlar yer alırdı. Sonra Qarabağə qayıtmaq istəyirsinizmi? E, bundan sonra başlayırdı ki, necə qayıtmaq istəyirsiniz? Köç prosesi necə təşkil edilsin? E, qa qayıtdıqdan sonra məskunlaşmaq istədiyiniz yer necə olsun? Şəhərdəmi, kənddəmi, qəsəbədəmi? E, Ağlı kənddəmi yaşamaq istəyirsiniz? Bax bu cür suallar yer almışdı. Əsas məsələlərdən biri insanların Qarabağə qayıtdıqdan sonra həmin yerlərdə məşğulluğudur. Sorğu anketində bununla bağlı suallar da yer alıb sorğu anketində ilk öncə başlayırdı ki, hansı sektorda işləmək istəyirsə? Dövlətmi, özəlmi, qeyri-dövlət sektorunda mı? Bundan sonra artıq sahəvi daha belə detallı suallara keçirdi. Hansı iqtisadiyyatın hansı sahəsində işləmək istərdiniz? Kənd təsərrəfatı mı, yoxsa sənaye mi, ticarət mi, xidmət sektoru mu? Hansı sahədə işləmək istərdiniz? Və ilkin deməli təhlillərimiz göstərir ki, insanlar daha çox kənd yerində yaşamğa üstünlük verirlər və daha çox kənd təsərrəfatı sahəsində işləməyə üstünlük verirlər. Bu da görünür ki, İnsanlar hələ də bilirsiniz ki, baxmayaraq ki 30 ilə yaxın bir müddət keçib, amma insanlar hələ də o köhnə nasajı hisslərlə yaşayırlar və onların bilirsiniz ki, böyük əksəriyyəti məcburi köçkün olmasdan öncə də kənd yerlərində yaşayırdılar və aqrar sahədə fəaliyyət göstərirdilər. Bu da elə surğunun nəticələri də bunu isbatlayır ki, insanlar o keçmişi heç də unutmayıb. Sorğuda insanların köç prosesi ilə bağlı fikirlər də öyrənilib. Əldə olunan nəticələrə görə sorğu iştirakçılarının böyük bir hissəsi dövlətdən heç bir gözlənti olmadan özləri köçmək istediklerini bildiriblər. Onlayn sorğunun emal mərhələsi başa çatdıqdan sonra tədqiqat qrupu əldə edilən məlumatların təhlilinə başlayacaq və nəticəni müvafiq dövlət qurumuna təqdim edəcək. Qeyd edək ki, dövlət başçısının sərəncamı ilə yaradılan Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində məsələləri mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının əzindəki idarələr arası mərkəzin akademik və təhsil məsələləri üzrə işçi qrupu yerli və xarici mütəxəssisləri cəlb etməklə sistemli araşdırmalar aparır.